Hoş gördünüz izleyiciler. İyun 19'undan Azərbaycan koronavirusla mübarizənin daha sərt dönəminə daxil oldu. Daha doğrusu 19 iyunda açılanan operativ qərargahın məlumatına görə ayın 21-dən etibarən, 21 iyundan etibarən Azərbaycan artıq koronavirusla mübarizənin ən sərt dönəminə daxil oldu. Geçəkdən, ötən 3 ay ərzində görülən işlər nə qədər qüsurlu olub və Azərbaycanda dünənin statistikalarına görə təkcə 590 yeni yoluxmalı qeydə alınıb. Bütün bunlar onu göstərir ki, ölkədə, digər ölkələrlə müqayisədə Azərbaycanda koronavirusla mübarizədə istənilən nəticə ortada yoxdur. Bax, elə bunun səbəbini bugün mütəxəssis tərəfindən eşidəcəyik. Yəni, səbəbləri nədən ibarətdir? Bu barədə mütəxəssisin fikirlərini sizə təqdim edəcəyik. Proqramımızın qonağı tanınmış həkim Vasif İsmayıldır. Vasif bəy, xoş gördük. Xoş gördük. Doktor, nə baş verir ölkədə? Sizlə hər zaman, hətta bu koronavirusla mübarizənin ilk aylarından, ilk həftələrindən biz aşağı-yuxarı müzakirə etmişik. O zaman da nisbətən optimist deyildiniz. İnsanları qorunmağa çağırırdınız. Və görünən budur ki, ortada statistikalar var. Ortada görülən və görülməyən işlərin statistikası da var. Və siz haqlı çıxmışsınız, belə görünür. Əslində, mənim ümidim var idi ki, biz bu işi daha yaxşı görəcəyik. Demək, əgər virusla mübarizədə bir cəmiyyət üçün tələb olunan 3-4 həftədir. 3-4 həftə ərzində hava damcı yolu ilə yayılan virusları nəzarət altına almaq olar. Hətta mən sizə bir şey söyləyim, hava damcı yolu ilə yayılan viruslarla birlikdə hətta yaşamaq da olar. Hətta İqtisadiyyatın bütün sahələrini açmaqla belə yaşamaq olar. Yəni, məsələn, həyat tərzinə çevrilə bilər insanlar. İndi mən onu da deyəcəm. Məsələn, də, bax, götürək ki, yəni, ümumiyyətlə, bir yerdə hava damcı yoluna yayılan virus varsa, orada müəyyən şərtləri qoyursan, indi onlar haqda danışacaq. Və bütün iqtisadiyyat hamısı normal gedir. Nəqliyyat da işləyir, bütün mağazalar da işləyir, nə bilim, hər yer işləyir. Bunu eləmək olar. Amma prinsipcə, dünyada heç bir ölkə buna nail ola bilmədi. Yəni, İsveç bunu eləməyə çalışdı. İsveç neynədi? İsveç dedi ki, biz yüngülvari karantin tədbirləri görək. Amma axırda məlum oldu ki, İsveç bütün Skandinaviyadan daha çox adam itirdi. Və əksinə, və hələ bunun yanında çox böyük qazancı da olmadı. Yəni, İsveç deyə bilərdi ki, mən daha çox adam itirdim, amma məndə daha çox adamın immuniteti formalaşdı. Məlum oldu ki, yalnız 7% formalaşıb. Bugün epidemiyanın qabağını almaq üçün 60-65% olmalıdır bu rəqəm. Yəni, bu demək ki, hələ çox var. Azərbaycan da bu işi 3-4 həftəyə bacaramadı. Azərbaycan bu işi heç 2 aya da bacaramadı. Amma ilk başda çox yaxşı gedirdik, həqiqətən. Çox yaxşı gedirdik. Yəni, sosial məsafə məsələsində tamam problemlərimiz olsa da, amma o zaman çölə çıxmağa qoymurdular ki. Yəni, qoymurdular. İndiki kimi deyil. İndi cəmaatın biraz əhval-ruhiyyəsi fərqlidir. Cəmaat bugün heç nəyi dinləmədən çölə çıxmaq istəyir, müxtəlif yollar axtarır. Heç çölə çıxmasa belə oturub müəyyən məclislər qurulur. Yəni, psixoloji faktorlar get-gedə özünü göstərir. Əlbəttə ki, məsələn, indi bax, mənim qohumlardan ikisi xaric hamısı yas yerində xəstələndi. Yəni, bugün də yas yeri verən insanlar var. Yəni, hətta bu dövrdə. Bəli. Hətta bizim, məsələn, o birinci yas yerindən xəstələnmədə 2 dənə vətəndaş öldü. Yəni, bu dərəcə ciddi deyiş. Və indi nə baş verir? İndi heç vəziyyət nəzarətdən çıxıb artıq. Yəni, artıq yəni, bu qədər. Bəli, Azərbaycan səhiyyəsi bu yükü daşıya bilmir və insanlar da evində əziyyət çəkirlər və öləndə də evində ölürlər. Vasif bəy, geçəkdən vəziyyət nəzarətdən çıxıbsa, bu artıq sos siqnalıdır cəmiyyət üçün. Bir mütəxəssis tərəfindən səsləndirilən sos siqnalıdır. Özü də biz aprel ayında tam qapandıq evə, mayın ortalarından yenidən yumşalma oldu. Dəyərdim yumşalmanı həyata keçirməyə? Yəni, bunu mütəxəssislər bilmirmi? Əlbəttə dəyərdi. Yəni, yumşalma olmalıydı da, həmişə evimizdə oturmalı deyildik ki. Sadəcə bunun müəyyən qaydası var idi. Bu qayda nədir? Sən sosial məsafəni qorumalısan. Yəni, sosial məsafə deyir, bu nə qədərdir? Bizim normativə görə metr yarımdır. Yəni, iki insan arasında metr yarımdan daha az məsafə ola bilməz. Yaxşı, bir ailənin içərisində bunu qorumaq lazımdır. Yox, əgər ailədə yoluxan yoxdursa, xeyr, ailəndə sən normal davranırsan. Amma sən ailənsən, ailə ilə fırlanırsan. Amma yad bir insanla, və sənin ümumiyyətlə ətrafından olmayan bir insandan metr yarımdan bir-birinə çox yaxınlaşmaq olmaz. Bu bir. İkincisi, əllərin hiyenası, spirt istifadəsi.
3. Maska istifadəsi. Sosial məsafəni rahat başa düşdülər, amma əməlləmədilər. Spirt məsələsini rahat başa düşdülər, amma çox əməlləmədi. Maska məsələsini isə bizim kənddə deyirlər, hoydu-hoyduya qoyduq biz. Biraz da haqlı səbəblər də var idi. Məsələn, eşidirlər ki, biri deyirdi ki, maska qorunmur, o birisi deyirdi ki, maska istifadə eləmək lazımdır. Bilirsiniz, vətəndaş mətnlə məzmunu bir-birindən ayıra bilmir. Yəni, bu, ümumiyyətlə, bütün dünyada olan problemdir. Demək, mətn bəli, mətn budur ki, maska virusdan qorunmur. Mətn budur ki, maska virusun yayılmasını azaldır, yavaşladır. Yəni, bunlar ilk başdan bir-birinə ziddiyyətli görünür. Amma bir məzmunun daxilində bunlar heç bir ziddiyyət falan yoxdur, bu tamamilə belədir. Maska sənin özü virusdan qorunmur. Maska səndən başqasını qorunur. Yəni, indi gəlin biz maska taxmayaq. Onu da sən taxmasan, o taxmasa, bilən də xəstələnmiş insan taxmayacaq, o da hamıya yoluxduracaq. Axı, bilir ki, maska qorunmur. Ona görə də hamının maska taxması əslində bunu çox ciddi şəkildə azaldardı. Bu, vətəndaşın boynunda olan məsələ, amma vətəndaş yox, o birisi qurumlarında boynunda olan məsələ var. Demək ki, bax, məsələn, bizim vətəndaş indi Facebook-u izləyir, amma daha çox onu maraqlı gələn şeylər izləyir. Maraqlı gələn, məsələn, mən bunu bir monitorizasiya elədim özüm üçün, bir baxdım belə, görüm nəyə baxırlar ən çox. Paylaşılan şəkillərin arasında ancaq rus dilli segmentdə Amerikadan bir marketin həyətini göstərmişdilər. Ki orada, demək, marketin həyətində belə cizgilər çəkiblər və cizgilərin içərisində dairələr qoyabışdırıblar. Hər kəs o dairənin üzərində durur. Biz Almaniyadan bu şəkilləri görmədik. Çünki bizə maraqlı deyildi, biz də heç bunu paylaşmadıq. Almaniyada da elə idi. Nəyə görə gətirirəm bunu? Ümumiyyətlə, bugün virusun yayılmasında ən çox günahkar olan qapalı məkanlarda yığışmaqdır. Açıq məkanlarda yığışmaq yenə dərd yarıdır, amma onda müəyyən bir məsafə fərqi var, şey var, şərti var. Qapalı məkanlarda yığışmaq nə edir? Yoluxmanı sürətlə artırır. Məsələn, R indeksi var. R indeksi 1 çox yaxşı sayılır. Yəni, bir insan bir insanı yoluxdurur. Yəni, məsələn, götürək ki, məsələn, speed üçün, hepatit üçün bu belədir çox vaxt. R indeksi 1-dir. Ona görə bunlar yavaş gedirlər nisbətən. Azərbaycan üçün R indeksi 6-dır. Yəni, bir adam 6 adamı yoluxdurur. Almaniya üçün R indeksi 0.6-dır. Yəni, 10 adam 6 adamı yoluxdura bilir. Görün, yəni, sosial məsafə və karantin qaydalarına cəmaat və o cümlədən qurumlar o dərəcədə uyurlar ki, Almaniyada R indeksi bir normal cəmiyyət üçün olandan bir aşağıdır, 0.6. Kimdir günahkar, doktor? Baxın, birinci cəmiyyətin fərdi olaraq vətəndaşlar, biz. Vətəndaşlar maariflənməlidir, elə deyil mi? Maariflənməl, məsələn, bunun haqqında biz həmişə danışırıq. Tamam, kifayət demək. Bəli, kifayətdir. Bir insana, yəni ağlı olan bir insana bir dəfə, iki dəfə ölkənin, ölkənin daxili televiziya kanallarında mən dəfələrlə izləmirəm sözünüzü, amma rast gəldiyim bu olub ki, oradan doktor Vasif İsmaillər danışmır. Oradan sadə musiqiçi falan bu sahənin... Yox, haqqı çünə... İnsanlar buna biraz qeyri ciddi yanaşır. Haqqı çünə mənə də çağırırlar, mən də danışmışam. Amma burada Vasif İsmaillə danışmağa şərt deyil. Yəni, məsələn deyirəm. Vasif İsmaillə Azərbaycanın ağlı adam deyil. Yəni, ora kifayətlə ağıllı adamlar çağırdığını da görmüşəm. Mən indi, mən özüm də televiziyaya baxmıram. Yəni, özüm televizyada bir ara işləsəm də, mən televiziyaya baxmıram. Yəni. Amma o programa gedim, görürüm ki, hamısı normal insanlardırlar. Yəni. Və yaxşı, biz demirdik, rus deyirdi, türk deyirdi, fransız deyirdi. İnsanlar siz ciddiyə almadılar, məsələn. Niyə ciddiyə almadılar? Bax, mən bununla bağlı istəyirəm, biraz mövzunu açıq. İki tam qapanma şənbə bazar oldu. Polislə əhali arasında açıq savaş oldu. Bunu yəqin ki, siz mövqeyiniz olub bununla bağlıdır. Bəli. İnsanlar tam aprel-may aylarında belə bir problem yaşandı. Sonra məlum oldu ki, 190 manatlıq bir dəfəlik müavinətlərin verilməməsinə görə yumşalma tədbirlərinə gedir. Doğru. İnsanlarda bu nüanslar inamsızlığa gətirib çıxarır. Yəqin mənlə razılaşarsınız. Mən sizlə razıyam. Mən hələ başqa şeylər də söyləyəcəm sizin dediklərinizdə. Əlbəttə, buyurun. Ümumiyyətlə, Azərbaycan xalqının avtoriteti yoxdur, qalmadı. Yəni, yoxdur bizdə avtoritet. Bütün xalqın avtoriteti olmaq çox çətindir, amma xalqın bir hissəsinin avtoriteti olar. Sən o 2-3 dənə xalqın müxtəlif kəsimlərinin avtoritetlərini bir yerə yığıb, ortaq mövqədə çıxış etdiyini görsən, xalq dinləyər. Azərbaycanda isə artıq, bilirsiniz necədir,
En avtoritetli insan xalqın 5%-nə söz keçirə bilir. Qalan 95%-nə söz keçirə bilir. Niyə belə oldu? Bunun da bir çox səbəbi var, çünki Azərbaycanın idarə olunmasının ideologiyası yoxdur. Azərbaycan cəmiyyətində ədalət yoxdur. Cəmiyyət deyəndə cəmaat elə başa düşməsin ki, xalqda. Cəmiyyət o cümlədən xalqdır. Cəmiyyət xalqdır, institutlardır, hökumətdir, yəni vətəndaş cəmiyyətidir. Bunlar hamısı cəmiyyətdir. Bir də var xalq. Xalq biraz ayrı bir şey. Ölkə başçısının özü artıq müəyyən görüşlərdə, replikalar şəklində deyil, ölkə başçısının özü mütləq televiziyaya çıxıb xalqa müraciət eləməlidir. Çünki ölkə başçısı bu qədər ciddi bir addım atsa və orada artıq digər nazirliklər də, banklar da, Bakı Nəqliyyat Agentliyi də, bir çox digər strukturlar da özlərini yığışdıracaqlar. Bu bir. İkincisi, xalq da bunu daha ciddi olduğunu qəbul edəcək. Biz indiyənə qədər qurumlar olaraq virusla və pandemiya ilə gizləpaç oynamışıq. Bir növ boşboğazlıq eləmişik. Yəni, düzdür, mən burada danışıram, yəni, amma bu da boşboğazlıqdır. Əgər mən danışdığımdan heç bir effekt yoxdursa, ki, gördüyünüz qədər kütləyə təsir edə bilməyib, bu da demək ki, boş söhbət olmuş. Bugün artıq işi çox ciddi görmək lazımdır, eyni müharibədə kimi. Baxın, bugün pandemiya ilə mübarizə mənim gözümdə Qarabağ savaşına hazırlıq kimi bir şeydir. Baxın, heç vaxt deməyin ki, əgər Qarabağda müharibə çıxarsa, mən daha fərqli davranacam. Xeyr, onun məşqini bugün elə. Görümsən, Qarabağda müharibə çıxarsa, vətəndaş olaraq, qurum olaraq, polis olaraq, Bakı Nəqliyyat Agentliyi olaraq, bank müdürü olaraq, neyinəyəcəksən o vaxtı? Bax, indi bugünlər eləmək lazımdır. Ne etməlidir? Bəli, bunun üçün də trigger, tətikçi, məncə artıq ölkə başçısı səviyyəsində olmalıdır. Ölkə başçısının hər hansı bir yerdə, yəni təkrar edirəm, görüşdə və s. falan, replika, kiçik nit kimi dediyi yox. Xeyr, direkt xalqa, millətə müraciət formasında eləməlidir. Çünki bunun başqa yolu qalmadı. Yəni, Azərbaycanda ən böyük avtoritet odur və o avtoritetini artıq ortaya qoymalıdır. Və üstəlik bunu eləmək ölkə başçısı üçün və dövlət qurumları üçün də çox rahat olar əslində. Çünki burada heç bir güzəşdən falan söhbət getmir. Düzdür, başqa güzəşlər də mən istəyərdim. Mən düzdür, bu dəqiqə yəni bir sülh şəraiti formalaşsın, ölkə başçısı bu addımı atsın deyin, müəyyən iradlarımı, yəni istəyir hökumət olsun, bildirmək istəmirəm, halbuki var içində. Onları saxlayaq indilik. İndilik saxlayaq və bunu məncə İstəmək lazımdır, çünki və niyə asan olacaq? Çünki onsuz da artıq haricə 4 gündən çoxdur ki, biz karantin rejimi belə sərtləşdirmişik. Sərtləşdirmiş karantin rejimi hava damcı yolu ilə yayılan xəstəliklərdə mütləq effekt verir. Bu 2 dəfə 2 bərabərdir 4-dür. Yəni bu demək biz 2-3 həftə dünya təcrübəsində ən effektiv ölkələri hansıları qeyd edə bilərsiniz? Sözsüz ki, Qərbi Avropa ölkələrindən Almaniya, Hollandiya. Hollandiyada hətta sıfırlanmış. Qonşu Gürcüstanda da məncə uğurlu. Qonşu Gürcüstan bəli çox yəni gedir. Yəni sözün açığı mən onlardan həqiqətən gözləməzdim. Düzdür, indi bir şey söyləyim. İndi vəziyyəti yaxşı olanın sabah vəziyyəti pis olacaq demək deyil. Yəni bu çünki hər şey dəyişə bilər. Hər şey dəyişə. Yəni əgər peyvənd çıxmazsa, yəni peyvənd çıxmazsa Gürcüstan da bizim vəziyyətimizi yaşayacaq. Peyvəndin çıxması da ilin sonundan tez mümkün deyil deyilənə görə. Bilirsiniz, peyvənddə bir problem var. Təbabət indiyənə qədər koronaviruslara qarşı effektiv peyvənd hələ çıxarda bilməyib. İndiyə qədər də olub axı belə şeylər. Çıxar, düzdür, o vaxt ki, problemləri nisbətən az tələfatla həll elədilər. İndi bütün elm aləminin gözü qorxub ciddi mənada. Ola bilsin ki, burada daha çox çalışsınlar. Həqiqətən də iki dənə şirkətin artıq son fazaya yaxınlaşdığı bildirildi rəsmi olaraq. Son faza, üçüncü faza, hər hansı bir dərman vasitəsini bazara bıraxmamışdan əvvəl o müəyyən fazalarda yoxlamalardan keçir. İlk iki faza uzun fazadır. Amma bu peyvənd məsələsi üçün dövlətlər, sonra müəyyən fondlar, Bill Gates özü falan da milyonlarla pul axıtdı. Və bu qədər qısa vaxtda, yəni 5-6 aya artıq ikinci fazaya gəldilər. Normalda üçüncü faza il yarım, 2 il çəkir. Amma bu koronavirusla qədər olaraq bunun bir neçə ay çəkəcəyini düşünürəm. Üçüncü fazada zaten yoxlayacaqlar ki, insanlar da yoxlayacaqlar ki, bu həqiqətən bu peyvənd effektivdir yoxsa yox. Əgər müəyyən qurumlar, standartlaşma qurumları qərar versələr ki, bəli, peyvəndin effekti var, o zaman peyvəndi buraxacaqlar.
Düzdür, bu peyvəndin %100 effekti olacağını yenə də heç kəs düşünmür. Çünki koronavirus biraz daha fərqli virusdur. Yəni, onunla işləmək çətindir. Çox belə maraqlı bir virusdur. Amma yenə də müəyyən faydası olacaq. Yəni, əgər virus olmasa, Gürcistanda da vəziyyət pisləşə bilər. Yəni, peyvənd olmasa, vəziyyət pisləşə bilər. İndiyənə qədər mən niyə Gürcistan adını çəkmədim? Onu sizə söyləyəcəm. Məsələn, mən niyə Almanya və Hollandiyanın adını çəkdim? Çünki oranın xalqı çox ciddi disiplin göstərdi. Eyni zamanda siyasi məsələn, sistem də çox önəmlidir. Bəli, bir də ki, əlbəttə ki, Cənubi Koreya çox yaxşı rəqəm göstərdi. Gürcistan niyə demədim? Çünki Gürcistan biraz dişlərini sıxıb. Amma Gürcistanın bizdən bir fərqi var, onun dişlərini sıxma lüksü çox yoxdur. Gürcistan daha çox turizmlə dolanır. Yəni, orada kiçik və orta sahibkar ən çox turizmlə dolanır. Yəni, büdcəyə gələn pul yəni, başqa. Statistikalara bəli, yəni, statistikalara biraz səminliyinə inanmamaq olar. Başlar. Amma sən turist üçün qapını açdığın zaman nə qədər ciddi yoxluyorsansa yoxla. Mümkün deyil. Mütləq içəriyə koronavirusda insan girəcək. Çünki bugün bizim də kütləvi olaraq apara biləcəyimiz ən effektiv test 70% səliqəlidir. 30%-nə səhv edir. Gürcistana girən hər 10 dənə müsbət testdən 3 dənəsi əslində səhv olsa, bu kifayətdir. Doktor, biz verilişimizin sonuna gəlib çatdıq, amma Türkiyədə qalan soydaşlarımızın bizə çox sayılı müraciətləri var. Mən istəyərdim bir kiçik sujetə tamaşa eləyək sonda və onunla bağlı sizin fikrinizi də öyrənək. Dedilər, mənə söylədilər, dedim getməsin, zaten xəstəyəm. Dedilər, öləndə kargo ilə göndərirlər. Sən öldün dedim mənə nə, ölmədim mənə nə. İstəyirsən get, öl istəyirsən qal. Yollar kapalı, bağlı. Ancaq azanla gedə bilərsən, gedirsən, otursan saydın qabağında gecə gündüz. Əgər sənə bilet düşərsə gedə bilərsən. Belə sən dedi kişi gedə bilməyəsən. Sənin dedi sonuncu yerin buradır. Yəni zaten bizi yola salmırlar ki, nə vətən qəbul eləmə qurban olum, nə də buradan yola salmırlar. Hamının başını alladırlar, belə başımızın altına yastığı qoyurlar, bizi göndərirlər evə qalmışıq yollarda. Gəlirik xəstə, kağızları göstərirəm, qəbul eləmir. Deyir, sənin ciyərin çatışmamazlığı var ya yox, deyir, mənə nə? Ölsəm burada mənə nə, qalsam mənə nə? O nə qanır ki, mənim ağrım nədir? Bilmirlər axı, nə deyim atam? Bu qədər yəni, bizə kömək eləsinlər, bizi heç olmasa xəstələri bir-bir buradan aparsınlar. Ondan sonra sağlamlarımız da fərqi yoxdur yəni. Hamı evini istəyir, balasından ayrı qalan, anasından ayrı qalan, xəstə insanları, nə deyim, Allah bizim yardımcımız olsun. Heç olmasa bizim prezidentim bizə yazığı gəlsin. Da buradan hər yerdən əlimiz üzülür. Yoxdur, kömək eləsinlər, dinən oradan kömək, ayağa qalxın, kömək eləyin. Bax, ciyərim çatışmır, bax, havam çatmır, nəfəs ala bilmirəm. Nə olar, heç olmasa qiymət verin, gedək vətəndə öyle. Da, ürəyimin kardiograması, ürək çatışmamazlığı, ciyər çatışmamazlığı. Bax, kağızlar hamısı əlimdə, bax, ciyər çatışmamazlığı, nəfəs ala bilmirəm. Bilmirəm, bugün öləcəm, bilmirəm, sabah öləcəm. Xəbərim yoxdur ondan. İğne ilə yaşayıram. Ola bilər bir saatdan sonra gələrəm. Onu da bilmirəm. Amma heç olmasa balama çatım. Heç olmasa balama çatım. Heç olmasa anama çatım. Ay Allah, bu nə zülüm idi. Ay Allah, bu nə zülüm idi. Bizə niyə kömək eləmirlər? Niyə kömək eləmirlər? Toplam 100 tane, 150 tane vətəndaş varsa, həftədə 2 dəfə uçaq olursa, bu 150 vətəndaşı buradan daşımaq o qədər problem deyil ki. Devam edir, əziz izləyicilər. Türkiyədə bizim nə qədər tələbələrimiz gəldi, amma yenə də orada qalanlar var, problem yaşayanlar var. Artıq 3-4 aydır, mart ayından üzvəri problem yaşayırlar. Və onlar təbii ki, öz ölkələrindən, vətəndaşı olduqları ölkədən, Azərbaycandan tələb edirlər. Onların problemini niyə görə bu qədər uzandı sizcə? Bəlkə onların bilmədiyi bir nüanslar var, bəlkə onlara deyək. Yox, ölkə sözsüz ki, yəni, vətəndaşlarına sahib çıxmalıdır, onları geri qayıtmaq üçün şərait yaratmalıdır. Niyə ora getmiş insan geri qayıtmaq ehtiyacı hiss edir? Siz indi insanlar belə düşünə bilər ki, getmişdin orada özü 500 qurmuşdun və ya oxuyurdun, otur qal yerində də. Məsələ o qədər sadə deyil. Biz Avropaya gedən vətəndaşlarım üçün eyni şey söyləyirlər. Baxın, götürək ki, Avropada bizdən birisi turizm gidişdir və eyni zamanda da tələbədir. Covid gəldi, turizm bitdi, adamın gəliri yoxdur. Orada qalmazdı yəni, adamın Avropada bugün yaşamaq üçün ayda 1200 euro sənin gəlirin olmalıdır. Minimum. Doğru. Hələ sən kiraya falan vermək başqa, sadəcə qarnını doyurmaq üçün 1200 euro olmalıdır. Yoxdur adamda. Geri qayıtmaq. Eyni zamanda tələbələr. Bəli, tələbələr də. İndi məsələn, mənim öz 2 dənə qardaşım oğlu Türkiyə dil işim qalıb. Türkiyə dil işim qalıblar və burada gəlmək istəyirlər. Nəyə görə gətirə bilmirik? Birincisi, əlbəttə ki, təyyarə problemi var. Çox yəni, da baha biletlər elan olundu. Bəli, baha biletlər elan olundu.
hələ bir Naxçıvan reisi məsələsi də var. Hələ o məsələ haqqında danışmaq lazımdır. Biletlər bahadır. İkincisi, bilirsiniz, bunları ölkəyə gətirib elə-belə buraxa bilməzsin. Yəni, siz düşünün ki, orada yəni, ən aşağı minlərlə insanla söhbət gedir. Yəni, bəli, deyilənə görə artıq 20 mindən yuxarıda, Türkiyədə qalanlardan danışıram təkcə. Demək ki, siz bunları gətirdiyiniz zaman bunları müəyyən müddət karantində saxlamalısınız. Bunun karantin yerlərinin hamısı tabii doludur. Yəni, əsas karantin yerimiz haraydı? Atletlər kəndi, eyni zamanda müəyyən otellər və müəyyən istirahat köşələri var idi. Onlar hamısı doldu. Otellər sıradan çıxdı. Yəni, bugün, məsələn, artıq o otellər ki, karantin üçün istifadə olundu, onların ciddi təmirə bağlanma ehtiyacı var. Çünki karantin dövründə onların təmizliyinə, su sisteminə, bəli, yaşasına diqqət olunmadı. İndi otel də sıradan çıxdı. Yəni, otel, yəni sahibini də başa düşmək lazım. Yəni, hani ona sən hər insan qaldığı üçün pul verirsən, hökumət ona pul ayırır. Amma otelin artıq təmiri məsələsi də işin içində girəndə otel təmir kimi deyil. Aydındır. Amma mütləq məsələ üzərində fikirləşmək lazımdır. Türkiyə hələ biraz yüngül yerdir. Bugün bizim ən ağırlı yerimiz söz ki, Rusiya sərhədidir. Çünki Rusiyaya getmiş insanlarımız ora ancaq çörək dalınca gediblər və bugün onların əksəriyyətinin çörəyi azalıb. O adam Rusiyada ya aclıq çəkməlidir, ya da bura geri qayıtmalıdır. Biz əlbəttə ki, Rusiya haqqında danışanda Rusiyada kifayət qədər başarılı olmuş, biraz özünə imkan yaratmış vətəndaşlar bir izin öməd öz gözümüzə gəlir. Amma Rusiyada taksi sürməyə gedən vətəndaş var idi. Rusiyada bazarda işləməyə gedən, mağazda işləməyə gedən vətəndaşlar. Əksəriyyət də onlar. Əlbəttə əksəriyyət onlar. Yəni biz onu desəm ki, biz belə müəyyən 1-2 dənə adamı görürük, arxasındakı 10 min adamı görmürük. Bu insanlar geri qayıtmaq istəyir. Hələ bu birinci tərəf, ikinci tərəf bir şey var. Bugün Rusiyada yaşayan azərbaycanlılar arasında Covid-dən vəfat edənlərin sayı bundan 3 həftə əvvələ qədər Azərbaycandakindən daha çox idi. Adam cənazəsini gətirmək istəyir. İndi bir də bizim tək bəlamız Covid deyil ki, yaşlılığı var, şəkəri var, yüksək qan təzyiqi var, infarktı var, xərçəngi var. Ondan ötürü əziyyət çəkib orada indi vəfat etmiş insanlar var. Onların cənazəsini geri gətirmək istəyir. Bəs sizə üçüncü bir fakt daha söyləyeyim. Rusiyada yaşayıb, hətta Rus vətəndaşı olan insanlar ki var, onlar müəyyən problemləri həll etmək üçün indi Azərbaycana gəlirlər. Əvvəllər bizdəki insanlar müalicə olmaq üçün Rusiyaya gedirdilər. Doğru. Amma indi Rusiyada yaşayan azərbaycanlılar müəyyən problemləri həll etmək üçün Azərbaycana gəlirlər, daha keyfiyyətlidir deyə. Onlar da gələ bilmir. Çox təşəkkürlər, doktor. Son verilişimizin sonuna gəlib çatdıq. Verilişin vaxtı əslində sona çatdı. Sonda əgər izləyicilərimizə hər halda bir doktorun bir tövsiyəsi olmalıdır. Mən bu gün xalqın arasında ya ciddi laqeydlik görürəm, ya da ki panika görürəm. Buna qətiyyən yol vermək olmaz. Baxın, burada artıq soyuqqanlı və rasional olmaq lazımdır. Rasional, yəni ki, ağılla hərəkət etmək lazımdır. Bə. Həyatınızda hisslərinizlə nə istəyirsə edə bilərsiniz, amma indi müharibə dövrüdür və döyüş gedir. Döyüşdə birinci şərt odur ki, qorxmayacaqsan, dik dayanacaqsan, soyuqqanlı bir şəkildə. Narahat olmayın, onsuz da bu məsələ həll olunacaq. Onsuz da həll olunacaq. İnşallah. Bizim istəyimiz odur ki, şəxsi mənim təbim odur ki, bu bizim vicdan, ləyaqət, humanizm, insan, yəni insansevərlik prinsiplərimizi pozmadan olsun. Eybəcərlik olmadan biz bu işin öhdəsindən gələk. Cəngəllik qanunları işə düşmədən bu işin öhdəsindən gələk. Amma onsuz öhdəsindən gələcəyik. İndiyənə qədər yaxşı gəlmişik. Son bir aydan biraz çoxdur ki, biraz körlanmışıq, amma bütün dünya bununla əlaqədar səhv qərarlar verildiyini gördü. Həm cəmiyyət, həm hökumətlər tərəfindən. Hazırlıqsız idi. Hazırlıqsız idik, bəli, amma indi qətiyyən qorxmasınlar. Bu dəqiqə panika bizə çox ciddi mane olar. Bu dəqiqə cəmiyyətin bütün qatları, bütün iştirakçıları bir-birlərinə başa düşərək, bir-birlərinə dözümlü yanaşaraq birlikdə olmağı öyrənməlidirlər. Yəni bir yerə toplanın demək istəmirəm, sadəcə fikir olaraq bir yerdə olun. Sağ olun, doktor. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı tanınmış doktor Vasif İsmail idi. Sağ olun, sağ olun, qalın.